Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyəti metro stansiyalarında növbəti sosial aksiya başlayıb. Bugündən etibarən metro stansiyalarında 31 dekabr Dünya Azərbaycanlıların Həmrəliyi Günü və 1 yanvar yeni münasibətlə tədbir keçirilir. Tədbir çərçivəsində Şaxta Baba və Qarqız metro stansiyalarında sərnişinlərlə görüşəcək, onlara bayram əhval yaşadacaq. Bundan başqa Şaxta Baba metronun kiçik sərnişinlərinə, yəni uşaqlara müxtəlif hədiyyələr, oyuncaqlar hədiyyə edəcək. Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyəti jurnalistlərə və sərnişinlərə sürpriz edib. Belə ki, tədbirdə Şaxta Baba və Qarqız Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin rəhbərçiləridir. Şaxta Baba obrazında qurma mətbuat xidmətinin rəhbəri Nəsim Paşayev, Qarqız obrazında isə qurma marketinq şöbəsinin rəisi Lalə Babayevadır. Qurum sözçüsü bildirir ki, tədbir qurum rəhbərliyinin təşkil edib başlayıb. Məqsəd insanları təbrik edib, onlarda xoş əhval-ruhiyyə yaratmaqdır. Biz Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyəti yaradığından sonra, yəni 2014-cü ilin fevral ayında, biz ümumiyyətlə sosial layihələrə böyük üstünlük veririk. Bizim əsas məqsədimiz odur ki, sərnişinlər metrodan sadəcə bir nəqliyyat vasitəsi kimi istifadə etməsinlər. Eyni zamanda, yəni bilirsiniz, metrodan istifadə edərkən işdən çıxanı var, imtahandan gələni var, stresli olanı var və çox gür, belə deyim ki, vaxtları var. Yəni bu ərəfələrdə biz xüsusi günlərdə belə bir tədbirlər, sosial layihələr həyata keçirdirik və məqsədimiz odur ki, yəni sərnişinlərimizin biraz ovqatını yüksəldək, onlara xoş əhval-ruhiyyə bəxş eləyək. Biz özümüz Nasim müəllimlə qərara gəldik və danışmışıq ki, bizdən bu təklif olmuşdu. Bax, necə hissi qarqız olmaq? Utanmaq olmaq, uşaqları görəndə? Yox, yox, uşaqları çox sevirəm, ona görə mənə də bu belə bir şey çox hirsli deyiləm, xoşuma gəldi. Şaxta baba, şaxtacan, hardasan bu vaxtacan? Şaxta baba gülərək, uşaqlarla tək və tək. Sağlaşdı, görüşdü. Sağlaşdı, görüşdü. Bizə belə söylədi. Dağlı qarlar aşaraq, çox ellər dolaşaraq, dağlarda qurdum deyə gəldim sizi görməyə. Qeyd edək ki, Şaxta Baba və Qarqız bütün metro stansiyalarını gəzəcək. Tədbir bir neçə gün davam edəcək. Ceyhun Rasimoğlu, Cəhər Rəcəbli, Səs TV.